Kanalımıza müraciət edən Beyləqan rayon sakini Mehdiyev Zakir bəyin sözlərinə görə, rayon mərkəzində yerləşən Heydər Əliyev parkının xeyli hissəsini rayonun keçmiş icra başçısı Vaqif Abdullayev və Əmlak Komitəsi tərəfindən qanunsuz satılmasını bildirərək bu məsələnin ciddi şəkildə araşdırılmasını xahiş edir. Beyləqanda sosial obyektlərdən başqa parkın 1 hektara yaxın ərazisi qeyri-yaşayış obyektləri tikilməsi üçün qanunsuz olaraq Vahid Abdullayev və Asif Abdullayevə verilib. Şikayətçi tikilən qeyri-qanuni obyektlərin hamısının sökülməsini və parklarının onlara qaytarılmasını bildirib. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.